Türkiyə çox güclü bir dövlətdir. Artıq sadəcə regional bir güc mərkəzi, gücü təmsil edən bir dövlət olaraq yox, qlobal sistemin işləyişinə, güclər dəngəsinin formalaşmasına da təsir edən böyük və qüdrətli bir dövlətdir. Türkiyənin Ermənistan Avropa məkanı ilə qərblə münasibətlərinin dərinləşdirilməsi məsələsində kilit bir coğrafi rola sahib olduğunu unutmamamız gərəkdir. Əgər doğrudan da Ermənistan istəyirsə ki, Qərbə Avropa İttifaqına, indi son Simonyan Litvadaykən açıqlamasını biz bilirik, deyir ki, biz kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından çıxaraq əslində Avropa İttifaqına yönəlmişik, bir kurs seçmişik, ora üzv olmaq istəyirik. Türkiyə olmadan coğrafi olaraq bunu həyata keçirmək, Türkiyə ilə normallaşma olmadan heç mümkün deyil. Rusiyanın əgər doğrudan da səmimi şəkildə ifadə elədikləri kimi təsir dairəsindən xilas olmaq və forpost dövləti olmaqdan qurtulmaq istəyirlərsə, bunun da yeganə yolu Türkiyə ilə normallaşmaqdan keçməkdədir. Türkiyənin əlindəki rıçaqlar çoxdur. Bu gün elə 10 minlərlə erməni baxmayaraq ki, Türkiyə ilə Ermənistan arasında hələlik normal münasibətlər qurulmayıb, erməni çörək pulu qazanmaq üçün Türkiyəyə gedir və Türkiyədə baxmayaraq ki, Ermənistan rəsmi ritorikası Türkiyəni düşmən ölkə kimi, yəni soyqırım üzərindən başqa propagandalarla hədəf alır, amma Türkiyə yenə də humanizm nümunəsi kimi qonşuluq münasibətlərini ön plana çıxardaraq o qeyri-qanuni miqrantlar hansı ki gəlirlər, iş üçün Türkiyəyə gəlirlər, onlara şərait yaradır. Türkiyənin Cənubi Qafqazda kilid oyunçu olduğunu bilirik. Türkiyə-Rusiya münasibətlərinin xarakteri tamam başqadır. Yəni Türkiyənin əlində çoxlu imkanlar var, amma bu gün Türkiyənin əsas hədəfi nədən ibarətdir? Bir an öncə Cənubi Qafqazda sülh sazişi imzalansın. Ermənistan daha müstəqil, xarici güc amillərindən asılı olmayan bir dövlət siyasəti izləməyə başlasın. Burada yəni belə olmasın ki, Rusiyanı Avropa İttifaqı əvəz eləsin. Rusiya getsin yerinə Fransa gəlsin, başqa bir anti-türk mahiyyətli güc Ermənistanı dizayn etsin. Bizim hədəfimiz bundan ibarətdir ki, Ermənistan həqiqi mənada Türkiyə və Azərbaycanla bütün projelərdə birləşsin, bütünləşsin. O tarixi düşmənçilik hansı ki, yenə böyük qüvvələrin elə ermənilərdən istifadə edərək əslində bizə qarşı yönəlmiş bir siyasətin nəticəsi idi, uydurma ideologiyası var idi. O uydurma ideologiyanın Ermənistana xeyir gətirmədiyini görsünlər və bu mənada bir real politik zəminə doğru öz siyasətlərini, öz tarixlərini, kültürlərini, ideologiyalarını qursunlar, yeni bir Ermənistan dizayn eləsinlər. Meyarlar, ölçülər dəyişsin. Bu baxımdan, yəni, proses də ona doğru gedir. Başqa, deməli, burada yol yoxdur Ermənistan üçün. Türk dünyası, Türkiyə və Azərbaycan elə bir geosiyasi vəziyyət əmələ gətirib ki, bu sadəcə Cənubi Qafqaz və Mərkəzi Asiya, Avrasiyanın dəngələrini yönətən bir məsələ deyil. Bu, eyni zamanda qlobal sistemdə də önəmlidir. Ona görə də bütün tərəflər, məsələn, Amerikadan bilirsiniz bu son açıqlamada, O'Brien Azərbaycanın İpək yolunda kilit bir ölkə olduğunu və ticarət yollarının, yəni Rusiyayı bypass edən Çin-Avropa ticarət yolunun Azərbaycandan keçməsinin qaçınılmazlığını ifadə edən fikri də ortadadır. Dolayısıyla biz bütün tərəflər üçün cazib bir ölkəyik və biz özümüz də Türk dünyası olaraq da yeni çox qütblü dünyanın güc mərkəzlərindən birisi olmaq iddiasındayıq və bu istiqamətdə siyasətimizə davam edirik. Buna görə də Ermənistan Türkiyə siyasətini, Azərbaycan siyasətini bu yeni şərtlərin deməli diktəsi altında yenidən dizayn etmək məcburiyyətindədir.